Pazar günü, bazar axşamı və biz yenə naneli olaraq qarşınızdayıq. Bugün naneli yenə öz ənənəsinə sadiq qalaraq sizin sevdiyiniz mahnılardan ibarət bir proqramla qarşınıza gəldi. Və mən əminəm ki, bugünkü verilişimizdə sizə dindən artıq çox böyük zövq verəcək. Əziz və hörmətli tamaşaçılar, əziz azərbaycanlılar, dünyanın hər yerindən bizi izləyən möhtəşəm tamaşaçılar var. Biz onları ürəkdən alqışlayırıq. Təşəkkür edirik sevginiz üçün və mən bir şey vurgulamaq istəyirəm ki, ümumiyyətlə, naneli verilişi başlayan gündən etibarən bu qədər artıq üçüncü mövsümdür ki, biz efirdəyik. Uzun ömürlü olmasının səbəbkarı sizsiz, siz tamaşaçılarsınız. Çünki sizin sevginiz olmasa bu verilişi yəni, davam etmək üçün ehtiyac da doyulmazdı. Amma sizin sevginizdən böyük bir enerji alırıq hər zaman olduğu kimi və bugün də nanəlidə elə gözəl mahnılar olacaq ki, mən bilirəm, bunu yenə təkrarlamaq istəyirəm. Mən də sizin kimi, bir tamaşaçı kimi evdə verilişi izləyirəm. Canlı ifadə burada və bir dəfə də burada Naneli proqramında bizdə fonoqram ifa olunmuyur. Bakı Slavyan Universiteti, xoş gəlib verilişimizə. Bir coşqu ilə alqışlayın o möhtəşəm universitetimizi. Bakı Slavyan Universitetinin bütün müəllim heyətinə, rektorunuza və ümumiyyətlə bizim verilişi izləyən bütün Bakı Slavyan Universitetini ürəkdən salamlayıram və hər dəfə də burada məhz Bakı Slavyan Universiteti olduğu da biz bunu hiss edirik. Onların oturuşu, duruşu, davranışı, təbii ki, bu hiss olunur. Dərslərinizdə uğurlar və müvəffəqiyyətlər arzu edirik hər birinizə və çox danışmadan başlayıram. Amma bir əsas məqam vurğulayım ki, Instagram səhifəsində yazırsınız bizə hansı müğənniləri, hansı sənətçiləri görmək istəyirsiniz. Ötən gün mənə Kanadadan yazmışdılar. Təşəkkür edirəm sizə, çox sağ olun diqqətiniz üçün. Və müxtəlif yazılar var və mən söz verirəm. Bir gün bütün ölkə xaricindən bizə yazılan yazıları buradan Naneldən çatdıracağım, inşallah. Və beləliklə başlayırıq. Gəlin ürəkdən salamlayaq Azərbaycan Respublikasının dəyərli sənətkarlarını və sənətçilərini. Azərbaycan Respublikasının əməkdar artisti Lalə xanım Məmmədova. Hər zaman Naneldə olur, amma zaman vaxt baxımından biz Laləni dəvət edirik. Lalə təbii ki, bəstəkar mahnılarına gözəl ifaçısı kimi Naneli verilişini hər zaman dəvət alıb. Bugün Lalə xanım bizim dəyərli səsə sahib olan məhz bəstəkar mahnılarını gözəl bizə təqdim edən Amir Həsənoğlu ilə bərabər ifa edəcək. Buyurun. Dəvətinizə görə çox sağ olun, diqqətinizə görə çox sağ olun. Veriliş əlbəttə ki, reyting baxımından çox baxılan verilişdir. Səbəbini gəlin araşdıraq. Səbəbi əlbəttə ki, verilişdə səslənən mahnılardır. O mahnıları da gözəl şəkildə çatdıran musiqiçilərin əlbəttə ki, əməyini qeyd eləmək lazımdır. Amma bu mahnılar ki, bizim xalqımızın ruhu ora hopub. Bütün keçdiyi yollar, əziyyətli yollar da, istəyir çiçəklənən dövrü də, istəyir keçid dövrü də. Və mahnılar bizə həyatımızdan bir anları, bir keçidləri xatırladır. Kimlərinsə gözləri dolur, kimlərinsə qəlbi üzü gülür, kimlərinsə doğrudan da, yəni bütün hissləri oynadan musiqidir. Və bu musiqini əlbəttə ki, siz verilişinizdə gözəl şəkildə tamaşaçılara çatdırırsınız. Hansı devirdə ki, çox gözəl bilirik bu dəqiqə, böyük bir xaosdur və internet məkanına çox açıq bir giriş qapısı var. Hər cür musiqini tamaşaçı eşidə bilir və istədiyinə də, ürək istədiyinə də qulaq asır. Və bu, deyərdim ki, xoşa gəlməyən bir anda televiziya açılır və Naneli proqramında gözəl mahnılar səslənir. Bu, alqışa layiqdir, bu təqdirə layiqdir və mən çox istəyirəm ki, bizim digər telekanallarımızda da bu səviyyədə də olmasa, bu cürdə olmasa, heç olmasa, heç olmasa zövqümüzü körlamayan mahnılar səslənməsin. Bax, bunun tərəfdarıyam. Mən sizə təşəkkür edirəm. İnanın ki, sadəcə işlərimin çoxluğundan və pedagoji fəaliyyətimlə bağlı gələ bilmirəm. Ancaq ürəyim sizləndir. Çünki burada hamısını çox sevirəm. Həm dostlarımdır, həmkarlarımdır. Hamıza uğurlar arzulayıram və inanıram ki, bugün Amirlə də oxuyacağımız mahnı tamaşaçılar tərəfindən seviləcək bir daha. Amir Həsənoğlu. Təşəkkür edirəm, çox sağ olun dəvətiniz üçün. Mənim də bugün çox xoşdur ki, bugün səhnəni gözəl müğənnimiz Lalə xanımla paylaşacağım. Oxuyacağımız musiqi isə məhəbbət bəstəkarı olan
Ezra xanım İbrahimovadan olacaq. Sözləri Əli Ağa Kürçaylının Gəl barışaq. Söhbetimiz, sözümüz,
Mübarək Allah Mədva və Amilə Sanoğlu, təşəkkür edirik sizə, çox sağ olun. Azərbaycan Respublikasının əməkdar artisti, dəyərli sənətkar Elnar xanım Abdullayeva, xoş gəldiniz verilişimizə. Çox sağ olun, Allah razı olsun. Mən bütün burada sənət yoldaşlarımızın dediyi sözlərə həqiqi mənada qoşuluram. Təbiidir ki, bizə də sizin haqqınızda, veriliş haqqında sözsüz dünyanın müxtəlif ölkələrində, Rusiyanın müxtəlif şəhərlərindən zəng çalırlar və öz təşəkkürlərini bildirirlər, öz minnətdarlıqlarını bildirirlər. Və təbii ki, solo var, qəmər mahnısını bizdən tamaşaçılar çox istəyiblər və mən bu dəfə düşündüm ki, Elnari Abdullayevanın ifasında eşidək bu mahnının qəmər mahnısı Elnari Abdullayevanın təqdimatında. Buyurun səhnəyə. Thank you.
Çeşmə cadusu ay könül bürgünü əfsunə sana. Musiqin soğutu çəkib ruhu gətirmiş bədənə. Ay musiqin soğutu çəkib ruhu gətirmiş bədənə. Deyilib hacıya bu söz, bunu billah bilir. Abdullayeva ilk defedir bu mahnını ifa edildi. Teşekkür ederim. Çok sağ olun. Naneli verilişinin bir kamiləsi var. Kamilə Nəbiyeva Azərbaycan xalqının çox sevdiyi, çox bəyəndiyi səslərdən biri. Kamilə, xoş gəldiniz verilişimizə. Çox sağ olun. Təşəkkür edirəm gözəl sözlərə görə. Bugün isə biz Əzim Mirələm Mirələmovla gözəl bir bəstəni ifa edəcəyik. Mirələm Mirələmov Azərbaycanın belə dəyərli səslərindən biri. Mirələm Mirələmov hər də verilişdə olanda Nane onu çətinə salır. Ən belə harda belə bir mahnı varsa taparam. Mütləq onu Mirəlləm oxuyar və Kamilə ilə bugün Mirəlləm inşallah mahnının ötəsindən yaxşı gələrlər. İnşallah. Mirəlləmin reaksiyası çox hoşuma gəlir hər dəfə. Mahnının ötəsindən gələrik. Doğrudan burada oxuduğumuz mahnılar həqiqətən heç ifa eləmədiyimiz mahnılardır. Bugün də o mahnıların sırasında olan mahnılardan biri də bugün ifa eləyəcəyik. Mənim sənət dostum Kamilə xanımla bir yerdə oxuyacaq. Buyurun səhnəyə.
Gözün
yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Gözüm yaşla dolmasın mı? Dolmasın mı? Dolmasın mı? Dəyərli sənətkar Zeynəb xanım Xanlarovanın ifasında uşaqlıqdan əzbər bildiyimiz bir gözəl bir mahnı. Həqiqətən də çox sevirəm bu mahnını və bu mahnı ikinci nəfəs, mən deyərdim ki, gitar ustası dəyərli sənətkar Rəmiş də çox gözəl ifa edib. Mənim yadımda da sizin bir albom çıxmışdı və o albomda əsasən bu mahnı, Zəfəran mahnısı və digər, amma ən çox da bu mahnı mənim yadımda qalmışdı. Və sizə təşəkkürümü bildirirəm. İrəlləm, İrəlləm, və Kamilə Nədiyeva. Təşəkkürlər. Mən deyərdim ki, Nanəli verilişinin bülbülü. Bülbül deyirəm artıq sizə. Amma xanım Orucev, Azərbaycan Respublikasının çox dəyərli sənətkarı, Respublikanın əməkdar artisti. Hoş gəldiniz. Və bugün Almaz xanım Orucova gözəl bir duet oxuyacaq. Mən istərdim ki, salamlayım İsmail Rəcəbova. İsmail, xoş gəldiniz verilişimizə. Ötən verilişlərdən birində Məhəbbət Kazımovun dəyərli sənətkarın yaradıcılığına toplanmışdıq. İsmail orada tamaşaçılar arasında gözəl bir mahnı ifa etdi. Səhnəyə çıxmadı. Mənim ürəyimdə qaldı bu. Çünki niyə də siz səhnəyə çıxmayasınız? Dəyərli sənətkar... Alim Qasımovun tələbəsisiniz, Asif Zeynalda bir yerdə Mirəlləm Mirəlləmovdan təhsil almışsınız. Yəni, belə musiqi təhsilli, dəyərli səsə sahib olan, bizim dəstəyə ehtiyacı olan sənətdə təbii ki, ən böyük dəstək Allah taladır. Axşamınız xeyir olsun. Bayaq deyirsiniz ki, keçən verilişdə İsmail... Belə deyək də, diqqətdən, yəni oxumadı, o sizin ürəyinizdə qaldı. Nanə xanım, inanın ki, sizin elə verilişin əsas uğuru da budur ki, siz özünüz çox həssas yanaşırsınız. Mahnılara, sənətçilərə, hər bir sözə, hər bir kəlməyə. Buna görə sizin veriliş yaşayır, buna görə sizin veriliş sevilir. Mən istəyirəm uzaqda yaşayan, bax, Ukraynadan, Türkiyədən mənə də yaxınlarım zəng vururlar və sizə şəxsən, Çox-çox təşəkkür edirlər. Hər birini salamlayıram buradan. Salamlayırıq, hamısına. Mən də bugün yenə deyirəm, əgər siz dəstək verirsinizsə, bu sizin böyüklüyünüzdür. Bizə ki, necə dəstək verilib, necə dəstək verirsiniz, biz də borcumuzdur. Gənclərimizə, bax, İsmail. İsmailə də uğurlar arzu edirəm və bugün onunla düzdür o mahnını mən bilirəm ki, çox gözəl oxuyacaq. Gözəl sənətkarımız Məhəbbət Kazımovun repertuarından mahnıdır. Mən də qoşulacam, ifa edəcəm. Mən bir şey söyləyəm, Almaz xanım. Əsasən, mən gecələr gəlirəm montaj etməyə. Bunu mənim yaxınlarım bilir. İndi deyil bu. 10 ildən artıqdır ki, verilişlər aparırıq və mən gecə montajda otururam. Sakitçilik, əşək, zövq alıram mən bir gün. Bu qədər gözəl musiqiləri montaj eləmək nə var ki? İsmailı ilk dəfə Məhəbbət Kazımovun verilişini hazırlayanda eşitləndə dərhal nömrəsini tapdım. İsmailla heç bir zaman ünsiyyətimiz olmayıb. İlk dəfə də verilişdə görmüşdüm Məhəbbət müəllimin verilişini. Heç verilişdən öncə də danışmadıq. İsmailla zəng vurdum. Dedim ki, mən sizi təbrik edirəm. Sizin ifanız çox gözəl alınıb. Deməli idim, özümə borc bildim bunu söyləməyi. Çünki belə şeylər demək lazımdır, danışmaq lazımdır. Gecə saat 1 idi bəlkə. Dedim, bilmirəm, yatmışsınız, yox, çox üzr istəyirəm. Amma mən bunu deməli idim ki, siz çox gözəl ifa etmişsiniz. Mən sizi dəvət edəcəm. Bu verilişə dəvət alan bir çox sənətçilər var ki, hansı ki, bugünədəki fonoqramla oxuyublar, amma burada canlı ifa edə bilmədiklər üçün deyiblər ki, biraz məşq edək, gələrik. Qizlətməyəcəm. Amma İsmaila dəvət edən kimi də gəldi, yəni özün arxayında gəlib. İsmail, buyurun. Təşəkkür edirəm ki, məni bu verilişə bir daha dəvət elədiniz. Mənim bu kiçik sənətimə böyük dəyər verirsiniz, səsimə dəyər verirsiniz. Çox sağ olun, var olun. Mən də bu Azərbaycanın ən gözəl sahib seçilən müğənniləri arasında bura dəvət etdiniz. Gözəl müğənnimiz, xanəndəmiz Almaz Orucovanın
Əlvida mahnısın oxuyacaq. Mən bir şey söyləyim, İsmail, bunu söyləməliyəm, bunu da deyim. Efir qarşısında bizi milyonlarla tamaşaçı izləyir. Bu məqamları danışmasaq, başqalar danışmayacaq bizim yerimizi, qoy danışım. Mən Almaz xanım Orucovaya söylədim ki, sizinlə bərabər oxuyacaq. Təbii ki, Almaz xanım Azərbaycan Respublikası çox dəyərli sənətkarlarından biridir. Dedi ki, gənclərə dəstək olmaq lazımdır. Mən əlbəttə ki, İsmaila oxuyaram. Və Almaz xanım, çox sağ olun. Bu münasibəti bütün sənətkarlarla görmək istəyirik. Yəni, bu sənətkarlara xas olan bir xüsusiyyətdir, keyfiyyətdir. Sizi dəvət edirəm səhnəyə. Almaz xanım Orucova və İsmail Rəcəbov. Bugün Məhəbbət Kazımov repertuarından inanılmaz dərəcədə gözəl bir mahnı var. Əlvida mahnısını ifa edəcəklər. Buyurun səhnəyə. Özümə
Rucova Azərbaycan Respublikasının əməkdar artisti və İsmail Rəcəbov. Təşəkkür edirəm İsmail. Çox sağ olun Əlmaz xanım Rucova. İlk dəfə də eşidirdim bu mahnını sizdən. Siz ilk dəfə ifa edirdiniz. İlk dəfə Əlmaz xanım Rucova mahnını ifa edirdi. Çox gözəl. Təşəkkür edirik. Çox sağ olun.
Hörmətli tamaşaçılar, hal-hazırda verilişimizi izləyirsiniz və Instagram səhifəsində bizə yazın, qeyd edin, hansı mahnıları işitmək istəyirsiniz, hansı sənətkarları görmək istəyirsiniz. İndi elə bir mahnı ifa olunacaq ki, Aygün bəylərin ifasında Özün günahkarsa mahnısı biz eşitmişik, çox sevirik. Bu dəfə isə Kamilə Nəbivanın ifasında eşidəcək. Musiqisi hörmətli Kəmal müəllimə məxsus, sözləri isə Kəmalə Abıyevaya məxsus bir gözəl bir mahnıdır. Özün günahkarsan Kamilə Nəbivanın ifasında. Bu mahnını sevməyən yoxdur. İnana bilmərəm ki, kimsə özün günahkarsa mahnısını sevməsin. Deyirsən ki, dəyişmişəm, yadlaşmışam. Səsində də bir ögeyliyi duydum səni. Unutma ki, dəyişməyim, yadlaşmağım həm günahım, həm cəzandır indi səni. İndi sizi səhnəyə dəvət edirik. Damla ki
şey söyleyeceğim, örnekli tamaşaçılar. Çox çətin bir əsərdir əslində, Gözün günahkarsa mahnısı, çünki bəmdən başlayır. Orada hətta Aygün xanım özü bizim verilişə oxuyanda o bəm hissəsi həqiqətən də onu oxumaq çox çətindir. Musiqiçi olmasam da təbii ki görürük və canlı ifa etmək həddindən artıq çətindir bu mahnını, inanılmaz dərəcədə. Və özün günahkarsa söyləməsi üçün də biraz yaş ötməlidir. Kamil elə çox gəncdir. Allah Taala, mən sənə arzu edirəm ki, o qədər xoşbəxt ömrün olsun və o qədər gözü xoşbəxt bir həyatın olsun ki, özün günahkarsan kiməsə söyləməyəsən. Sənə bax bunu xoşbəxtliyə arzu edirəm. Çox istedadlı bizim nanəli verilişini və Azərbaycanın çox dəyərli səslərindən biri Kamilə Nəbiyeva. Təşəkkür edirəm. Səbinə xanım Ərəbli, verişimizə xoş gəldiniz. Gözəl səsə sahib olan, elə sənətkarların sevdiyi səslərdən biridir. Səbinə xanım Ərəbli oxuyacaq Azərbaycan Respublikası Əməkdar Artisti Anar Şalı ilə birlikdə. Çox sağ olun, təşəkkür edirəm. Axşamınız xeyir olsun. Siz bugün çox gözəl görsənirsiniz. Təşəkkür edirəm. Bir gül modaları bir Gülə xanım yenə də... Böyük əziyyət çəkiblər, təşəkkür edirəm. Biz də təşəkkür edirik ki, bizim qabağımıza belə gözəl şəkildə təqdim edirlər. Çox sağ olun. Bugün biz çox çətin mahnılardan biri olan Cahangir Cahangirov yaradıcılığından Aylı Gecələr mahnısı oxuyacaq. Anar müəllimlə inşallah ki, öhdəsindən gələrik. Anar Şalı, xoş gəldiniz bir daha. Sizi burada tez-tez görmək istəyirik və hər verişə də sizi dəvət edirik. Çünki Anar Şalı elə səslərdəndir ki, keçən öv verişdə siz ana mahnısını ifa etdiniz. Buradan Samir Cəfərova da salamlayırıq. İnanın, mənə o qədər zəng gəldi ki, nə gözəl ifa idi, necə gözəl idi və xüsusən sizin ünvanınızda, təbii ki, Samir bəyin ünvanı gözəl fikirlər söyləndi, sizin ünvanınızda o qədər gözəl fikirlər söyləndi ki, gəlin, xahiş edirəm, verişimizə tez-tez gəlin. Musiqi bir mədəniyyətdir, bir gözəl, yüksək səviyyəli bir mədəniyyətdir, ona elə belə laqeyd, belə yanaşmaq qəti qadağındır, olmaz yəni, olmaz mənim fikrimcə, bir peşəkar kimi bunu söylüyorum və belə bir gözəl deyim var, deyir, dünyanı gözəllik deməzdim, mədəniyyət xilas edəcək, məhz mədəniyyət xilas edəcək və bizim bu musiqilərdə bizim genetik kodumuz var, onu unutmaq olmaz heç vaxt və dövlət atributları qədər də bu musiqimiz, bu mədəniyyətimiz çox vacibdir, onları qoyulursa orada biz varıq, Azərbaycan xalqı var, ona görə də biz onun keşiyində bərk dayanmalıq və hesab edirəm ki, bu verilik də missiyası çox önəmli bir missiyada. Hamımız alqışlayırıq bu verilişi və uğurlar arzuluyuruz. Çox sağ olun, Anar müəllim. Çox təşəkkür edirik və Səbinə Ərəbli ilə Anar Şalını dəvət edirik səhnəyə. Thank you.
Xanım çox, belə desək, yetənəkli, çox bacarıqlı bir müğənnidir, musiqiçidir. Həm muğam konkursundan biz onu tanımışıq, amma həm də bizim Milli Konservatoriyanın tələbəsi olub. Bəli. Çox qabaqçıl, çox gözəl bir tələbə olubdur. Mən doğrudan da onun sferası, necə deyərlər, baxış bucağı çox genişdir. Bəli. Hər bir repertuara müraciət edir, mən onu təbrik edirəm və bugünkü repertuardan da, bugünkü duetimizdən də çox məmnunam. Çox gözəl, təşəkkür edirik bir daha. Növbəti solo ifa Azərbaycan Respublikasının əməkdar artisti Almaz xanım Orucovadan gəlir. Gələr yarım, dərdimi bilər.
tamaşaçılar, mən hər zaman Kavay fortepianolarını ifa edirəm ki, siz bax bu akustik ifanı eşidə bilərsiniz. Royal musiqi alətlərinə müraciət etsiniz, bütün alətləri orada əldə edə bilərsiniz. Çox böyük bir endirimlər var, xüsusən də Kavay fortepianolarına. Kavay yalnız və yalnız Yaponiyada hazırlanır və artıq 2 zəmanətlə ala bilərsiniz. Mən istərdim ki, çomasa musiqi alətləri almazdan öncə əgər Royal musiqi alətləri mərkəzində olmamısınızsa, ora müraciət edin. Nömrələr aşağıda hal-hazırda qeyd olunub və Daxili İşlər Nazirliyinin arxasında yerləşir. Bircə dəfə siz Royal Musiqi Alətləri Mərkəzində olsanız, başqa yerə müraciət etməyəcəksiniz. Çünki ən keyfiyyətli musiqi alətləri, uzun ömür sizə xidmət edəcək musiqi alətləri yalnız və yalnız Royaldadır. Azərbaycan Respublikasının əməkdar artisti Elan xanım və Ehtiram Hüseynov, Azərbaycan Respublikasının əməkdar artisti və Naxçıvan Muxtar Respublikasının əməkdar artisti. Xoş gəldiniz verilişimizə. Naneli verilişində yəni ənənəvi İştirakçılar vardı, Zakir Əliyev, Almaz Xamurucova, Narxam Abdullayeva, Ehtiram Hüseynov və digərləri. Təsvir edirəm, mən mahnan elə belə olmur. Təsəvvür edirəm, sonra mahnı təbii ki, düzdür, mən təsvir edirəm, sizə mahnı təqdim edirəm, əziyyətə Asif Kərimov çəkir. Gəlin bir daha ürəkdə Nasif Məlimiz, salamlayaq. Əziyyəti çəkirik, o əziyyət çəkir, siz mahnıları seçirsiniz, o əziyyət çəkir, Allah qədər bizdə zülüm çəkir. Çox sağ olun, təşəkkür edirəm. Elnarə xanım çox doğru qeyd elədi. Doğrudan da bizim indiyənə qədər bu cür mahnılar heç vaxt ifa etməmişik və bu verilişdə, məhz Nanəli verilişində artıq bir-birinin ardınca neçənci verilişdir ki, bu cür mahnıları siz bizə seçirsiniz ki, bunu oxumalısınız, özdə başqa yolu yoxdur, yəni ancaq bu mahnı deyilib. Əsas məsələ odur ki, bayaq dediyimiz kimi veriliş doğrudan da çox baxımlıdır. Bütün elə yer, elə tədbir, elə məclis, elə ölkəmizin və ölkəmizin kənarında elə bir insanlardan yoxdur ki, Azərbaycan musiqisini sevən, dinləyən insanlar Nanəli verilişinə baxmasın və ona o verilişi hər bazar səbirsizlə gözləməsin. Təbii ki, bu siz başda olmaqla Nanə xanım bu verilişin və bizim gözəl sənətkarlarımızın, müğənnilərimizin uğurudur və buna təbii ki, hamımız sevinirik və sizin seçdiyiniz mahnıları biz də təbii ki, sevə-sevə ürəkdən çalışır ki, oxuyaq, tamaşaçılarımız da dinləsin. Biz də bu verilişin vasitəsi ilə bir mahnı örgənək və öz repertuarımıza daxil edək. Çox sağ olun. Və hansı mahnı oxuyacaq? Siz elan edin. Əsir Payız Küləyi, Emin Sabitoğlu, Bəxtər Vahabzadə və bizim böyük sənətkarımız Allah can sağlı versin, Zeynəb Xanlarova. Dəyəli sənətkar Zeynəb Xanlarovanın ifasında. Çalışacaq ki, Elnarə xanımın ölkəsindən gələ inşallah. Ehtiram Hüseynov, Elnarə xanım Abdullayeva, buyursunlar səhnəyə. Payız küləyi gecə uzun gün gövdər ağacdan yarpaq düşür bir ömrün uzaq-uzaq ellərə
bizim çöller ayrılır. Bu vefasız gözelden kışta üşümeme için yer don gelir hazardan. Köçür durmağa tar, üreğimiz kövreli. Küle yesir dağlarda, payızın etri gelir. Ekrem Hüseyinov və Elnarxan Abdullayeva, hər ikinizin səsinə çox yaraşdı bu mahnı. Bu mahnıları yazdırın. Elnarxan, yazdırın. Nə qədər səsinizə yaraşdı? Ümumiyyətlə, Zeynəb xanımın repertuarı sizin səsinizə mən iki də fikir vermişim. Çox yaraşır. Zeynəb xanım, xanımlarım, buradan salamlayırıq. Və dəyəri sənətkarının ifası mahnını indirəcək. Və Elnarxan Hüseyinovun səsinə çox yaraşdı. Təşəkkür edirik. Əsir payız küləyi, gece uzun gün göder, ağaçtan yarpak düşür, bir ömrün gülleri ter. Susur ayna bulaklar, susur çemen dağdere, köçür durna qatarı, uzaq uzaq ellərə. Susur ayna bulaqlar, susur çəpən dağdərə. Susur durna qatarı, uzaq uzaq ellərə. La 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 la
Zakir Əliyev, mən istədim ki, elə bir mahnı ifa olunsun ki, məhz Zakir müəllimin repertuarında sevilən mahnılardan biridir. Zakir Əliyev bugün oxuyacaq Respublikanın Məktəb Artisti opera səhnəsinin dəyərli məcnunlarından biri İlkin Əhmədovla. Amma nə oxuyacaqlar istəyirəm özləri elan etsinlər. Buyurun, Zakir müəllim. Əvvəla təşəkkür edirəm, Nana xanım. Əlbəttə, biz hamımız bilirik ki, bu mahnıların seçimi sizindir və sizin zövqünüzə biz hamımız inanırıq. Bilirsiniz, televiziya məkanında belə gözəl veriliş eləmək və o reytingi saxlamaq, bu doğrudan da çox çətindir. Çünki böyük rəqabət var, yeni-yeni verilişlər açılır, amma burada elə bir gözəl ab-hava var. Həmişə verilişə biz ürəklə gəlirik. Və burada gözəl bir Xaqan instrumental ansamblım mən bir daha salamlayıram. Asim müəllim başda olmaqla. Çünki biz harada oluruqsa olaq, orada Nanə proqramı haqqında biz xoş sözlər eşidirik. Və onu deyim ki, burada olan ifaçıların ifasından, ifa mədəniyyətindən söz açırlar tamaşaçılarımız, bizim ziyalılarımız. Allah xalqımızı var eləsin. Və çox sağ olun ki, bu gün də mənim repertuarımda, mənim vizit kartım olan sözləri bizim mərhum şairimiz, məhəbbət şairi olan Nüsrət Kəsəməlinin sözləri, musiqisi mənim əziz dostum olan, ruhu şad olsun, Namazəli Mehdiyevin Biri Vardı, Biri Yox mahnısı bugünkü proqramımızda inşallah ifa edəcəyik. Və mənim çox dəyər verdiyim həm səsinə, sənətinə, özünə, bizim gözəl muğam ifaçımız İlkin Əhmədovla inşallah duet oxuyacaq və çox şadam ki, inşallah mən arzu eləyirəm ki, bizim bütün müğənnilər Biri Vardı, Biri Yox mahnısına müraciət eləsinlər. Ümumiyyətlə bir şey söyləmək istəyirəm. Biri Vardı, Biri Yox mahnısına həyat verən siz olmuşsunuz və o mahnını həqiqətən yaşadan siz olmuşsunuz. Bu mahnını elə bir insan oxumalıdır ki, onun qəlbində o niskir, o kədər olsun. Allah Taala həyatda yaşayanları canını sağ eləsin, var eləsin. Amma həyatdan köçənlərə Allah Taala rəhmət etsin. Çox düşündüm ki, bizim kollektivdən kim oxuya bilər sizinlə duet? Təbii ki, hamı gözəl öz sənətini bilən insanlardır burada iştirak edən insanlar. Amma o yanğın ki var, siz o ifanı o qədər yanıqlı oxuyursunuz ki, bilirəm ki, ümumiyyətlə mən verişi Nanəli verişində çox insanları burada yaxından tanıdım. Əsasən, İlkin Əhmədovu daha çox yaxından tanıdım. Maraqlı bir şeydir ki, Zakir müəllim, hörmətli tamaşaçılar, mən İlkini tanımazdan öncə hər kəs onun atasından danışırdı. Ki, belə, yəni o atasına oxşayır, elə oğuldur, elə ailə. Mən həmişə deyirdim ki, necə gözəl insandı. İndi mən burada nə desəm, deyərlər, Nanə İlkini təriflərə ehtiyac yoxdur, İlkini tanıyanlar tanıyır. Amma hər kəs deyirdi ki, onun atası ayrı cürə kişi olub, elə o elə ailəsindən layiqlı oğuldur. Bilirəm ki, atanız da dünyasını dəyişib, Allah rəhmət etsin, yeri beşdə olsun. Və bugün bizim evdə biri vardı, biri yoxu, yalnız evində elə o həsrəti yaşayan insanlar daha yaxşı bizə çatdıra bilər. İlkin Əhmədov, xoş gəldiniz. Çox yerində gözəl bir qeyd elədiniz ki, doğrudan da insanın həyatında hər şey qaydasında, hamısı tam şəkildə olsa, nə qədər xoşbəxt olar insan, amma təəssüf ki, bu olmur. Nəsə çatmır həmişə insanın həyatında. Və hər birimizin də başımıza, yəni gələ bilər bu hadisələr, elə bir hadisədir. Allah bütün keçmişlərə qəni-qəni rəhmət eləsin və qalanlara can sağlığı versin. Bugün uzun müddət, yəni belə deyək də, istəyimdə olan, arzusunda olduğum bir mahnının məsuliyyətini, Nana xanım, çox sağ olun ki, axır ki, mən mahnını oxumaq şərəfinə nail oldum, belə demək istəyirəm. Yəni, siz istəyirdiniz bu mahnını oxumaq? Çox istəmişəm. Mən bilmirdim. Bayaqları Zakir müəllimlə söhbət edirdik. Deyirəm ki, Zakir müəllim o qədər ürəyimdən keçirdi ki, zəng eləyəm ki, Zakir müəllim olar, bunu oxuyum. Sonra son anda deyirdim ki, yox, oxuya bilməyəcəm. Çünki qardaşım o qədər onu ustalıqla, o qədər məharətlə möhürüm vurub ki, o mahnının. Hələ heç bir digər ifaçıların ifasında mən eşitməmişəm. Bəli. Çünki doğrudan gözəl ifa edib. Bəli. Bugün
bir güc tapıb qardaşımın kölgəsində görüm necə eləyə bilərəm mən də orada onu ifa etməyi artıq ki bacarım inşallah. İnşallah mən də çox maraqlıdır necə alınacaq. İlk dəfə eşidəcəyik Zakir müəllimdən başqa kimin səhifasında və dəvət edirəm səhnəyə Respublikanın əməkdar artistləri Zakir Əliyev və İlkin Əhmədov. Bizim evde biri vardı, biri yok.
keçən keçib bəlkə də. İndi daha kövrəlməyin yeri yox. Ömrüm boyu belə gəlim mənim ki, əvvəlindən biri vardı, biri yox. Biri var, biri yox, biri var. Qocaldır insanı, qocaldır zaman. Qocaldır insanı, qocaldır zaman. Ürəyinə təşi közü qocalmır. Zakir Əliyev və İlkin Əhmədov. Hərdən mənə sual verirlər ki, sən Zakir müəllimi niyə çox istəyirsən, nənə? Sizin qəlbinizin o böyüklüyü sizin gözlərinizdədir, ürəyinizdədir. Sizin gözləriniz dolub indi. Bu ifanı ifa etdikcə də mən görürdüm ki, siz nə qədər ürəkdən bunu ifa edirsiniz. Elə sizi bu mahnıyla tanımışam, ürəyinizi, Zakir müəllim. Çox maraqlı bir şeydir ki, sizin qəlbinizi, ürəyinizin nə qədər dərin və gözəl insan olduğunuzu bu mahnı tamaşaçılara göstərdi və sizi sevdirdi. Sənət təbii ki, başqa bir şeydir. Sənət haqqında biz danışırıq bu verilişdə. Amma məhz o sizin o daxili dünyanız haqqında bu mahnı sizi belə tanıtdı tamaşaçılara. Eləcə də İlkin Əhmədov, bilirəm ki, biraz qəhərləndi, biraz kövrəldi, biraz belə. Amma mahnı çox ağır mahnıda və gözəl bir mahnıdır. Bir daha təşəkkür edirik sizə. Çox sağ olun. Tamaşaçılar, mən istərdim ki, geyimə görə təşəkkürümü bildirim. Geyim isə yalnız və yalnız Vigül Modalar evindən. Vigül!
Alqışlayaq ürəkdən. Gülə xanım, Gülgür Modalarının rəhbəri. Azərbaycanda 20 ildən artıqdır ki, bütün gəlinlərə gözəl gəlinlik hazırlayan o gözəl xanım, gözəl zövqə sahib olan bir xanım. Vəgül Modalar evi, ümumiyyətlə Gülə xanım 20 ildən artıqdır ki, fəaliyyət göstərir, amma Vəgül Modalar evinə bugün o qədər tələbat var, nəinki Azərbaycanımızda, Azərbaycan hüdudlarından kənarda. Mən görürəm ki, bir saniyə belə vaxtları yoxdur və ümumiyyətlə Vəgül Modalar evi böyük bir komandası var. Mən neçə dəfə şahid olmuşam ki, ölkə xaricindən gəlirlər və sırf Gülə xanımın kolleksiyasını alıb aparmaq üçün. Mən sizi təbrik edirəm, Gülə xanım. Və bu düşünürəm ki, bizim uğurumuzdur. Nə yaxşı ki, sizin kimi peşəkar insanlar var və nə yaxşı ki, mən ümumiyyətlə sizi tanıyıram və siz varsınız bizim həyatımızda. Nanəli verilişində son dönəmdə geyindiyim bütün libaslar Vəgül Modalar evindəndir və bir həftə boyunca Vəgül Modalar evinin rəhbəri Gülə xanım baxır, ailəlik izləyirsiniz verilişi. Öpürəm sizi, valideynlərinizi də öpürəm. Balaca qızınızı öpürəm burdan. Bilirəm ki, nə qədər böyük bir həvəslə hazırlaşırsınız. Hər dəfə nanəli verilişinə gözəl libaslar hazırlayırsınız. Dərin təşəkkürümü bildirirəm sizə. Çox sağ olun. Və mən istərdim ki, makyajım haqqında danışım. İlahə Hacıyeva. Bir dəsti xəttiniz var. İlahi Hacıyeva son dönəmdə məni makyaj edən o dəyərli ustalardan biridir. Make-up ustasıdır. Və İlahi Hacıyevanın mindən çox tələbəsi var. İlahi, mən bilirəm ki, artıq məni görən tələbələriniz, hər kəs bilir ki, bu sizin imzanızdır. Təşəkkür edirəm İlahi Hacıyevaya və saçıma görə ilə İlahi Hacıyeva studiyasında nişanə. Təşəkkür edirəm mənim sənə, çox sağ ol. Zinət əşyaları hər zaman olduğu kimi Jefferson-dandır. Jefferson, təşəkkürlər sizə. Şəkillər bugün İnstagram səhifəsində Zaur, təşəkkür edirik sizə. İnstagram səhifəsində bizə yazın. Kimi görmək istəyirsiniz, hansı mahnıları eşitmək istəyirsiniz? Ən böyük təşəkkürlər Asif Kərimova gəlir, Nanəli Verişin ansamblinin rəhbərinə. Xaqan Əsrəmital ansamblini ürəkdən alqışlayırıq. Hörmətli tamaşaçılar, ölkə xaricində yaşayan azərbaycanlılar, ürəyimiz, qəlbimiz sizinlədir və bütün Nanəli proqramı adından, bütün bax burada oturan tamaşaçılar adından sonda sizə gözəl bir mahnı hədiyə edəcək. Sağ olun, elə bax bu mahnının sədaları altında sizinlə sağlaşıram. Salmaq da. Sevirəm deyən dodaqlara dənizə çıxan qayıqlara günəşə baxan uşaqlara bir yağış yağır gecə səhər hər damlası bir çiçək bir gün bir arzu bir səs bir tane bir bahtı getirir. Her damlası bir çiçek bir gül, bir arzu bir söz, bir tale bir bahtı getirir. Bazen bir ümit, bazen götürür bu çiçek yağışı bazen bir ümit bazen gözyaşı götürür bu çiçek yağışı yağış yağır gece seher
boyayır rengine dünyanı. Büyüyür sevinç, sönür keder. Bir yağış yağar gece seher. Her damlası bir çiçek bir gül, bir arzu bir ses, bir taley bir baht getirir. Her damlası bir çiçek bir gül, bir arzu bir ses, bir taley bir baht getirir. Bazen bir ümit, bazen gözyaşı getirir bu çiçek yağışı. Bazen bir ümit, bazen gözyaşı getirir bu çiçek yağışı.